Dövüştü. Gece çıktı diyorlar. Gece atışmaya gördük. Milliyyətçə ləzgi olan Elşad Rəsulov Qarabağ uğrunda döyüşən Azərbaycan vətəndaşlarından biridir. Su qurumdan deyildi, buradan deyildi, təhsilində qaldı. Yerdə buradan deyildi, oradan, burada qaldı. Aldığı qəlpə yarası 6 aydan çoxdur ki, onun qollarında problem yaradıb. Yaşad Fondunun Türkiye'ye gönderdiği gazilerimizden biri olan Elşad, Türkiye'deki hastanelerden birinde günlerdir ki fizyoterapi alır. İndi çetinlikle de olsa artık yemeğini özü yeyir ve onun karşısına koyulan tapşırıqların öhdəsindən gelir. 3 haftadır biz hastanemizde rehabilitasyon yapıyoruz. İş uğraşı terapisi ağırlıklı çalışıyoruz. Ve geldiğinde radyal sinir hasarına bağlı olarak düşük el ve düşük parmak vardı. Biz hastamızı 3 hafta boyunca yaptığımız egzersizlerle birlikte, artık yardımcı cihazlarla birlikte yemeğini bağımsız olarak yemeye başladı. Amacımız da bağımsız olarak günlük yaşam aktivitelerinde artma sağlamak. Parmaklarını açık kapa. Elşadın səhhətindəki irəliləyiş indi ona həm də imkan verir ki, əlinə qələm alıb, çətinliklə də olsa, heç bir dəstək olmadan ad soyadını yazıb, sağlamlığı ilə bağlı ona təqdim edilən sənədlərə öz imzasını atsın. Fizik tedaviyə gələndə ellərim işləmirdi, yəni özüm götürənmirdim heç nə. Götürənmirdim, yəni belə idi barmağım, qalxma dəyişini yox idi. İndi yavaş-yavaş götürürəm, yavaş-yavaş özüm bugün mutlu günümdür ki, özüm yemişəm. Sonra barmağım, bileğim kalkır, böyle, öyle kalkır, öyle elinde kalkır, saxlaya bilmirəm ama en azından kalkır. Bunda da yavaş yavaş barmağlarım biraz tərpənmək var hele böyle. Qazilərimizin müalicəsində həm də bütün dünyada geniş yayılan musiqi terapiyası tətbiq edilir. Bu işdə könüllü olaraq həkimlərə yardım edən illərdir Türkiyədə yaşayan Azərbaycanlı Züleyxa Abdullayevadır. Bu nöroloji bir etki yaradır. Sinir sisteminə çox büyük etki yaradır. Çünki insan bədəninin içində zaten müzik, ilkel müzik xəzinəsi vardır. Biz çünki bir sudan ibarətik. Su bugün hatalı ve buladı kaldadır. Ve müzik o suyu temizlemek şu an bunun funksiyasını taşıdı. Ve nöronları çok etkiledi. Sinir sistemini çok etkiledi. Sinir sistemi etkilenirse onun artık merkezi sistemi olduğu için bedenine de etkiledi. Güzel etkiledi. Nece reaksiyon verdi gazilerimiz bu terapiye? Hallarına göre çok güzel bir reaksiyon oldu. Çünkü eli kolu çalışmayan gazilerimiz var ama onlara küçük bir toplar vererek onlar onu tutmaya çalıştılar. Çok büyük sevgi gösterdiler. Çok güzel bir sonuçlar da olacak. Müharibənin sesini musiqiyle əvəzləyib, onları normal hayata qaytarmaq için bir müddət intensiv terapiyaya ihtiyacı olsa da, paralel aparılan müalicə bunun o kadar da çetin olmayacağını deməyə əsas verir. Çünkü qazilərimiz de sağalıb, tez bir zamanda vətənə dönmək istəyirlər. Füzuli istiqamətində gedən döyüşlərdə müharibənin ardısı döyüşün 24-cü günü idi. Ələsiyərli kəndi istiqamətində gedən döyüşlərdə ağır yaralandım, snayper gülləsi nəticəsində yaralandım. Vallahi yaralansam belə qalib dövlətin vətəndaşı kimi danışmaqdan qürur duyuram. Baş leytenant rütbəsində döyüşən Həbib Namazovun da müalicəsi Türkiyədə davam etdirilir. Zaman zaman səhhətindəki irəliləyişlərin onu sevindirdiyini deyən Həbib Qarabağ savaşına yollandığı günü belə xatırlayır. Mən 7 il hərbi məktəb oxudum. Həmin hərbi məktəbdə mənlə bir yerdə oxuyan dostlarım var idi. Müharibə zamanı mənimlə bir yerdə oxuyan 20 şəhidimiz oldu. Ondan sonra mənim əsgərlərim oldu. Onlar da şəhid olanlar oldu istərində. Biz Bakıdan isə hərəkət elədik Füzuli istiqamətinə. Həmin Füzuli istiqamətinə hərəkət edərkən yollarda bütün hər kəs
əhali yollara çıxmışdı və analar, bacılar, nə bilim, balaca körpə uşaqlar belə yollara çıxmışdı, bizi yola salırdılar döyüşə. İnanın ki, insanda qürur hissi yaradırdı, insan göz yaşlarını belə saxlaya bilmirdi. Döyüşə getdik və torpaqlarımız bir-bir alındıqca insana daha da ruh yüksəliyi verirdi. Və dostlarımız şəhid olduqca isə bizdə bir növ qisas hissi yaradırdı. Hazırda 9 qazimizin müalicə olunduğu xəstəxananın fizioterapeut reabilitoloqu deyir ki, müalicədən istənilən nəticəni almaq üçün bütün sahələr üzrə həkimlər əllərindən gələnə sirgəmir. Her birinin etkilenim alanı farklı tabii yaralandığı bölgeye göre. Bir kısmının her iki kol bacağı etkilenmiş durumda, bir kısmının bacakları sadece etkilenmiş durumda, bir kısmı da tek tarafta kol ve bacak etkilenmiş durumda. Her birini özel tedavi planladık tabii ki. Gelişmelerimiz var, hani yürüyemeyenler vardı içlerinde, yürüyebilmeye başladılar. Buraya geldiklerinde biz çok mutlu oluyoruz. Kolunu kullanamayan gazilerimiz de kollarında şimdilik ufak ufak ama ileride daha çok hedeflerimiz yüksek tabii ki gelişmeler var. Devam ediyoruz tedavilere. Durumları ilk geldikleri güne nazaran çok daha iyi, her geçer gün daha iyi olarak ilerleme kaydediyor. Düzenli olarak tedavilerine katılım sağlıyorlar, egzersiz programlarına, rehabilitasyon süreçlerine. Bu şekilde devam ediyoruz. İlk geldikleri güne nazaran çok daha iyi, moralleri çok iyi, yüksek durumda. Bizlerle çok iyi anlaşıyorlar. Kardeş ülke olduğumuz için, can ülke olduğumuz için birlikte çok iyi vakit geçiriyoruz. Gedelim ki, Türkiye'de müalicə edilen bütün qazilərin xərcləri Yaşad Fondu tərəfindən ödənilir.